Sual belədir, üzə bir əllə salavat çəkmək doğrudur, yoxsa iki əllə? Və bir də namazın axırında dua edərkən ovuca üfürmək doğrudur. Cavab odur ki, Peyğəmbər salavat gətirərkən üzə əl çəkmək doğru deyil, dindən deyil. Nə bir əllə, nə də iki əllə. Peyğəmbər salavat gətirəndə dillə salavat demək lazımdır. Ya Allahumma salli ala Muhammed, ya sallallahu aleyhi ve sellem vesaire kimi. Ama ellen yüze çekmek bunun dinle alakası yoktur. İkincisi de dua ederken namazdan sonra vesaire kimi elin içine üfürülmür. Bəli.